İlin günün bu çağında yol kənarlarında qarpız satışına çıxarılıb. İnsanlar buna gilə meyvəni alıb, ləzzətlə yerlər. Lakin bir məsələnin fərqinə varmırlar, bu vaxt qarpızı yemək nə dərəcədə düzgündür. Bax, bunun ən dəqiqini həkimlər deyəcək. Yol kənarlarına təzə qarpız çıxarılıb. Qarpız satışı ilə məşğul olanlar deyir ki, gün ərzində 300 kilograma qədər məhsul satmaq mümkündür. Öz əkinimizdir, öz məhsulumuzdur. Həm parakəndə satışdır, həm toptan satışdır. Qiymətlərdir, yaxşı münasib qiymətlərdir. Alıcılarla özümüz razılaşırıq da. 30 köpəyi, 40 köpəyi, indi o baxır, satırıq. Alıcılar da gilə meyvəni ağız dadı ilə yediklərini deyirlər. Hətta uşaqlara da ilin günün bu vaxtında qarpız yedirdiklərini söyləyirlər. Alıcılar qiymətlərdən də razıdırlar. Uşaqlarım həmişə yeyir, hər şeyin yaxşıdır, qiymətlərdə də çox qəşək, 40 köpüydür, çıxandan da götürürəm, heç bir təhlükə yoxdur. Daddakı indi hələ orasında yaxşıdır ki, istəyir. Salafan altı deyil, allı yeyir, yaxşıdır. Azot olan qarpızda bu damarlar çox olur. Fikir ver, burada heç nə damar var, nə bir şey, tək belə seyrəkdir, amma yoxdur. Bostançılar isə birinin çəkisi 8-12 kilogram gələn qarpızın alınmamasından giləylənirlər. Fevral ayından əkilərək sellofan örtük altında yetişdirilən qarpızın 1 hektarının becərilməsinə 2000-2500 manat xərç çəksələr də satış qiyməti onları qane etmir. Çünki qiyməti 25-ə verən də var, 30 qəpiyə də verən var. Məsələn, fikirləşsən, bu zəhmət çəkmiş, məsələn, arağına görə, kolonkasına görə, tumuna görə, hamısı bu tumuna, bahalı tumlardır. Türkiyədən gələn tumlar. Dərmanla əkilmir bunlar hamısı. Kimyəvi ilə ki, torpağa verilən yemlə bir ilə. Bir hektar əkmişəm. Harısa təxminən 60-65 ton məhsul gözləyirəm. Bu klyonka ilə əkməkdə məqsəd budur ki, alaq otlarını məhv eləmək. Bir də ki, tez məhsul götürmək. Az miqdarda kübrələr verilir. Qiymət aşağıdır. 30-35 köpüqə satılsa kiloqramı. Bu, fermerlərə sərf eləyə bilər. Xərcə çox çıxır, alver yoxdur, alan yoxdur. Həkimlər isə insanların fərqinə varmadan ağız dadı ilə yedikləri qarpızın indiki halda istifadəsini yaxşı hal hesab etmirlər. Bu vaxtı qarpız yemək insan səhəti üçün təhlükəlidir. Qarpızın indi yeyilməsi, bəli, o ishala, bundan sonra diareya pozuntularına gətirib çıxara bilir. Qarpızın böyüdülməsində, yetişdirilməsində ən çox kimyəvi dərmanlardan istifadə edirlər və orada nitrat birləşmələri olan kimyəvi maddələr çoxdur və o da birbaşa mədə bağırsağın pozulmasına səbəb olur. Həkimlərin etirazlarına baxmayaraq bostançılar hələ iyul ayının 15-inə qədər sellofan örtük altında yetişdirilən qarpızın satışını təşkil etməyi nəzərdə tuturlar. Nərimin İbrahimova, Mirəl Əkbər Hüseynov, Saatlı.